Bu şəxslər nəqliyyatdan pulsuz istifadə edə bilərlər. Rəsmi. Deputat Razi Nurullayev həssas təbəqənin qazi tələbə yaşlı insanlar ictimai nəqliyyatdan istifadəsinin pulsuz olmasını təklif edib. Digər millət vəkili Vahid Əhmədov isə bu təklifi müsbət dəyərləndirib. Sitat, təklif yaxşıdır, amma bunun üçün mənbə lazımdır. Maraqlıdır, aidiyyatı qurumlara müraciət olunarsa, edilən təklif təsdiqini tapa bilərmi? Ümumiyyətlə, həssas qrupların bu güzəştdən yararlanması gündəmdədirmi? Mövzu ilə bağlı Global Info AS saytı Əməkvani Sosial Müdafiəsi Nazirliyə sorğu göndərib. Sorğu cavabı olaraq bildirilib ki, qeyd olunan məsələyə Nazirliyin fəaliyyət sahəsinə aid deyil. Bundan sonra Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyində Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə aynaya sorğu ünvanladıq. Qurumdan bildirilir ki, hazırda sərnişin daşımaları yerinə yetirən subyektlərdə gediş haqqının nağdsız ödənilməsini təmin edən ödəniş sisteminə keçidin sürətləndirilməsi ilə bağlı işlər görülür. Müxtəlif əhali qrupları, tələbələr, təqaüdçilər və digər sosial qruplardan olan şəxslərə İctimai nəqliyyatda güzəşli gediş haqqlarının həmçinin illik və aylıq ödənişlərinin tətbiqi üçün xüsusi infrastruktur olmalı, nağdsız ödənişlərə keçid tam təmin edilməlidir. Nağdsız ödənişlərə keçid təmin olunduqdan sonra söz gedən güzəşlər və aylıq ilk ödənişlərin tətbiqi mümkün ola bilər deyə xəbərdə deyilir. Əziz dostlar, digər bir xəbərimiz var. Xarici İşlər Naziri Ceyhun Bayramovdan. Ceyhun Bayramov deyir ki, Azərbaycan sülhə hazırlaşır. Ermənistan isə silahlanır, Bayramov deyir. Azərbaycan Ermənistanla sülh prosesinin əsas elementlərini təşəbbüskarı kimi bölgədə sülh və sabitliyin bərqərar edilməsinə maraqlı tərəfdir. Report xəbər verir ki, bunu Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov NATO Baş Katibinin Qafqaza Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Xavier Kalomin ilə görüşündə deyib. Post-münaqişə dövründə bölgədə mövcud təhlükəsi vəziyyətindən bəhs edən Ceyhun Bayramov Ermənistan tərəfindən mülki şəxslərə qarşı mina təhdidinin davam etdirilməsi, bu ölkənin sürətlə silahlanması faktına diqqət çəkib, o sülh sazişi layihəsi üzrə əhəmiyyətli irəliləyişə baxmayaraq Ermənistanın konstitusiyasında Azərbaycan ərazi bütövlüyü və suverenliyinə qarşı iddiaların mövcudluğunu xatırlayıb deyə xəbərdə bildirilir. Davam edirəm, dostlar, davam edirəm, xəbərlərimiz çoxdur. Kanalda olanlar, verilişi bəyəni paylaşmağınız xahiş olunur. Kanalda olanlar, bəyənmə işarəsi verməyi də unutmayın. Əziz dostlar, bir xəbər bugün yayılıb, bir qazi ilə bağlı. Yəqin ki, indi xəbər yenilənsin. Birazdan bu xəbər diqqətə çatdıraram, dostlar. Demək, əziz izləyicilər, iki icra başçısına xəbərdarlıq olunub. Hətta birinə töhmət verildiyi də bağlı məlumatlar yayılıb. İki icra başçısına xəbərdarlıq edildi. Bakı Şəhər İcra Hakimiyyətində Paytaxt Rayon İcra Hakimiyyətinin və Şəhərin Təsərrüfat Xidmətləri rəhbərlərinin iştirakı ilə geniş müşavirə keçilib. Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətindən verilən məlumata görə müşavirədə bir sıra məsələlər, o cümlədən son vaxtlarda paytaxtda aparılan geniş miqyaslı təmir abadlıq işləri, sanitar təmizlik məsələlərə müzakirə edilib. İşlərin sürətləndirilməsi və müəyyən edilən vaxtda keyfiyyətlə başa çatdırılması ilə bağlı müvafiq tapşırıqlar verilib. Rayonda görülən təmir işlərinin müzakirəsi zamanı ərazidə yerləşən qeyri yaşayış obyektlərinin fəsadları və mövcud hasarların vəziyyətinin qeyri qanaatbəxş olması ilə əlaqədar Xətai və Yasamara icra başçılarına ciddi xəbərdarlıq etdi və qısa müddət ərzində bu sahədə dönüş yaradılması ilə bağlı müvafiq tapşırıqlar verilib. Həmçinin şəhərdə aparılan yaşıllaşdırma işlərinin vəziyyətlə müzakirə edilib, yaşıllıq zonalarının artırılması, görülən işlərin daha da genişləndirilməsi, əkilən həmişə yaşıl kollar və çiçəklərin sayının artırılması tapşırılıb deyə xəbərdə bildirilir. Və dostlar, digər bir xəbər var. Həmin xəbərdə isə deyilir ki, bu rayonun icra başçısına töhmət verildi. Demək, görək kimə hansı rayon icra başçısına töhmət verilib? Söhbət Bərdə rayonundan gedir. Vidadi İsayevə töhmət verilib. Görək xəbərdə necə deyilir. Bərdə icra hakimiyyətinin başçısı Vidadi İsayevə töhmət verilir. Bu barədə Günün Səsi infoya daxil olan məlumatda deyilir. Məlumata görə buna səbəb icra başçısının rayonda qanunsuz tikililərə göz yummasıdır.
Bildirilir ki, Fövqəladə Hallar Nazirliyinin və Arxitektura Şəhər Salma Komitəsinin birgə yoxlaması zamanı Bərdədə çox sayılı tikililər aşkarlanıb. Qeyd edək ki, Vidadi İsayev Prezidentin 3 mart 2011-ci il tarixli sərəncamı ilə Bərdə rayon İcra Hakimiyyətinin başçısı təyin olunub. Dəyərli dostlar, bu xəbərdən sonra həmin adı çəkilən rayondan reaksiya var və sözü gedən sayta zəng vurub Vidadi İsayev. Vidadi İsayev deyir ki, görək bu barada hansı açıqlamanı verir. Töhmət aldığı deyilən icra başçısı danışdı, yoxlamalar olub, amma qanunsuz tikililərlə bağlı mübarizə Bərdədə ən yüksək səviyyədə aparılır. Zaman-zaman çoxsaylı qanunsuz tikintiyə cəhdlər olsa da bunun qarşısı alınıb. Bunu Gülün Səsi İnfoya açıqlamasında Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev rayonda qanunsuz tikililərə göz yumduğu üçün töhmət alması barədə xəbərə münasibətində deyib. Həmin məlumatda bildirilir ki, Fövqəladə Hallar Nazirliyi və Arxitektura və Şəhər Salma Komitəsinin birgə yoxlanması zamanı Bərdədə çoxlu sayılı tikililər aşkarlanıb və buna görə Prezident Administrasiyası tərəfindən Vidadi İsayevə töhmət verilib. Əməkdaşımızla telefon zamanı icra başçısı Fövqəladə Hallar Nazirliyi Dövlət Əmlak Xidməti və Arxitektura və Şəhər Salma Komitəsinin belə bir yoxlama apardığını təsdiqləyib. Ancaq bu yoxlama təkcə Bərdədə deyil, bütün rayonlarda, şəhərlərdə aparılır. Bu məsələlər çünki cənab prezidentin ciddi diqqətindədir. Tikintiyə məsul qurumda icra hakimiyyəti deyil, mövcud qanunvericiliyə görə bir neçə qurumun razılığından sonra tikinti aparılmalıdır. Bərdədə də bunlara ciddi nəzarət olunur. Ancaq mənə töhmət verilməsi barədə məlumat doğru deyil deyə Vidadi İsayev bildirib. Və söhbət icra hakimlərindən düşmüşkən dostlar, bu icra başçısının gedəcəyi ilə bağlı xəbər yayılır. Görək, söhbət hansı icra başçısından gedir. O da gedir. Azərbaycan hakimiyyətində dəyişikliklər davam edəcək. Bu prosesin icra başçılarının timsalında daha geniş vüsət alacağı gözlənilir. Yeni Sabah postundan uzaqlaşdıracaq növbət icra başçısının adını öyrənə bilib. Məlum olub ki, Qaradağ rayon icra hakimiyyətinin başçısı olmuş Süleyman Mikayılov məmur kimi karyerasının son günlərini yaşayır. Onunla bağlı müvafiq sərəncamın yaxın günlərdə imzalanacağı gözlənilir. Süleyman Mikayılovun vurulması dırnaq içərisində əlbəttə onun fəaliyyətindəki nöqsanlarla əlaqələndirilir. Bildirilir ki, Qaradağ rayonunun inzibati ərazisində daxil olan qəsəbələrdə mövcud problemlərin həlli istiqamətində təsirli tədbirlərin görülməsi əhali arasında sosial narazılığı artırıb. Müvafiq dövlət qurumlarına daxil olan şikayətlərin sayının artması Mikayılovla bağlı daha sərt tədbir görülməsini qaçılmaz edib. Qeyd edək ki, Süleyman Mikayılov ölkənin ən stajlı icra başçılarından biridir. O, 2005-2010-cu illərdə Yardımlı və Lənkəran rayon icra hakimiyyətinin başçısı vəzifəsində çalışıb. 4 mart 2010-cu ildə Qaradağ rayon icra hakimiyyətinin başçısı təyin edilib. Mətbuatda ən çox tənqid olunan məmurlardandır. Davam edək dostlar, fikirlərinizi səsləndirin, yazın. Əlbəttə, adı çəkilən icra başçıları haqqında fikirlərinizi səsləndirə bilərsiniz. Siz bunları necə? Xətay rayon icra başçısı, Yasamal icra başçısı və Bərdənin icra başçısı, yəqin biz bunlardan danışdıq, Vidadi İsayev və Qaradağın icra başçısı, Süleyman Mikayılov. Siz necə tanıyırsınız bunları dostlar? Və